Hər kəs salamlar dostlar, mən Seyid Abbas. Bu gün sizə RAM nədir və RAM olaraq kom termi gücləndirə bilərəmmi kimi suallara cavab verəcəm. Əvvəlcə qısa olaraq RAM adı ilə bildiyimiz bu cihazın adının açılışına nəzər salaq. RAM Random Access Memory deməkdir. Yəni ki, təsadüfi giriş yaddaşı bizim dildə desək. Nə işə yarayır sualına belə cavab vermək olar. Bizdə beyin hansı funksiyanı görürsə, həmin bu RAM, yəni Random Access Memory-də kompüterdə bu işi görür. Məsələn, necə açıqlaya bilərəm? Hard diskə məsələn bir fayl atırıq. Bu neçə illərlə, aylarla qala bilir. Silənə qədər bu bizim fayl hard diskin içində qalır. RAM-da isə belə bir şey yoxdur. RAM kompüter söndürüldükdə sıfırlanır və yenidən yandırıldıqda təzdən başlanır. RAM daxili yaddaşdır, hard disk isə xarici yaddaşdır. Bu nə deməkdir? Bu o deməkdir ki, RAM anakarta taxılır, yəni anakarta taxılı olan daxili yaddaş sayılır. Anakartı uzaqdan taxılan, şunurla və ya sair yollarla taxılan xarici yaddaş adlanır. Çox insan düşünür ki, kompüterə RAM aldığı zaman kompüteri daha güclü olur. Məsələn, birinə sual verirəm, kompüterinin haqqında məlumat verə bilərsən ki, hansı oyunu oynamaq istəyirsən? Məsələn, mənə sual verirlər ki, mən Fortnite oynamaq istəyirəm və ya GTA 5 oynamaq istəyirəm. Onlara sual verdikdə ki, kompüterin haqqında məlumat ver, onlar deyir ki, mənim 16 RAM-ım var və ya 24 RAM-ım var. Çox adı 24 RAM notebooklarda olur. 36 ola bilər, 50 ola bilər, 100 ola bilər. Bunun belə deyək, çox da böyük bir əhəmiyyəti yoxdur. Çünki tam olaraq oyunda xəritənin yüklənməsinə kömək edir. Yəni indiki dövrümüzdə minimal RAM 8 RAM tələb edir ki, məndə də kompüterdə RAM 8-dir. Bu sualın cavabını sizlərə vermək üçün əlavə 8 GB RAM da almışam. 8 GB RAM-ı əlavə 8 GB-ın üstünə taxaraq sizlərə necə effekt verdiyini göstərmək istəyirəm. Kompüterinizdə RAM-ı artıraraq FPS-i yüksəldə bilməzsiniz. İndi videolardan da görə biləcəksiniz ki, FPS fərqi olmadı. Bəs nədir bu FPS? SAD ilə gördüyümüz bu FPS, FPS per second olaraq açılır. Yəni bizim dildə desək, saniyəlik görüntü sayı. FPS-i tam olaraq anlaya biləcəyiniz dildə necə başlaya bilərəm? Məsələn, belə demək olar, dərinə getmək istəmirəm bilməyənlər üçün. Sadəcə, necə deyim, loru dildə baş salmaq istəyirəm ki, normal oyunu oynaya bilmək üçün bizə 60 FPS lazımdır. 60 FPS üstü ucu bizim gözümüzün görə bilməyəcəyi FPS-dir. Yəni belə deyək, saniyə başına FPS mənasını verir, belə başqa cürə desək. O, biz 60 FPS-ə kimi görə bilirik. Amma 60 FPS-dən aşağı olduqda oyunlar donmağa başlayır bəzən. Sizə tövsiyə edirəm ki, oyunları 70-80 FPS-də oynaya biləcəyiniz bir kompüter alasınız. Çünki bəzi xəritənin bəzi hissələrində FPS düşdüyündən siz oyunda donma yaşaya bilərsiniz, 80 FPS almağınıza baxmayaraq. Gördüyünüz kimi mən artıq RAM-ı almışam. Gəlin açaq və taxma işlərinə keçək. Bunu bu hissədən səliqə ilə açaq. Və bəli, RAM-ımız buradadır. Videodan da bilmirəm bulanlıq görünür ya yox. Gördüyünüz kimi RAM buradadır. Və bir də bunu demək istəyirəm ki, siz kompüterinizə RAM alarkən eyni model RAM ala bilərsiniz. Əgər 1.8 GB qoymuşsunuzsa, həm 4 qoya bilmərsiniz, sadəcə 8 RAM qoya bilərsiniz. 16-dırsa 16. Qoymaq olar əslində, amma biraz problemli məsələdir. Usta belə bunu eləməkdə biraz çətinlik çəkir. Qəbul edə bilər, etməyə bilər. Bir də RAM alarkən firmaya da diqqətləmək lazımdır. Çox firmanın soyuducusu olmur. Soyuducu RAM-da çox da böyük kömək olmasa da, yenə də soyuducuya RAM-da ehtiyac var. Üstündə gördüyünüz bu nazik panel onun soyuducusudur. İki fərqli firmanın RAM-ını taxmaq olmaz. Yəni, məsələn, məndə Ballistics RAM-dırsa, ikinci RAM-da Ballistics olaraq almalıyam. DDR4, 8 GB. Əgər RAM almaqla bağlı mənə sualınız olsa, mənə şərh bölməsində yazın, mən sizə köməklik etməyə çalışacağam. Aranızda kompüter yığmaq istəyənlər varsa, mənimlə əlaqəyə keçə bilərlər şərh bölməsində. Gəlin indi qurmaq işinə keçək.
Və belə dostlar, gördüyünüz kimi 8 RAM-la bəzən daha yüksək FPS, 16 GB RAM-la isə daha az FPS ala bilirik. Bəzən 16 GB-da daha çox FPS olur, bəzən 8-də az olur. Gördüyünüz kimi dalğalanmalar var, yəni bir dəfə yüksək, bir dəfə aşağı olur. Yəni bunu demək istəyirəm sizlərə ki, RAM alaraq kompüterinizi əlavə, yəni dəstək ola bilərsiniz. FPS yüksəldə bilmərsiniz, donmanın qarşısını ala bilmərsiniz. Təbii ki, RAM çox aşağı deyilsə. Orta bir 8 məsələn RAM alsa, 8 GB RAM bütün oyunları açmaq üçün bəs eləyəcəkdir. Tövsiyə olunur 16 GB RAM, çünki gələcəyə tərəf gedirik və 8 getdikcə bəs eləməməyə başlayacaq və həm də bildiyiniz kimi artıq telefonlar belə 8 GB RAM tələb eləyir. RAM tələb eləmir, sadəcə 8 GB RAM-lı telefonlar çıxır gələcəyə doğru olduğundan. Yaxın gələcəkdə hətta biz 32 RAM-a da keçəcəyik. Sadəcə olaraq demək istədiyim budur ki, RAM alaraq kompüterinizi dəyişikliyə bilmərsiniz, əsas video karta, prosesor. Yəni, video karta və prosesordan ibarətdir kompüter əsas olaraq, əsas beyni bunlardır. Nəysə dostlar, gələn videolarımıza görüşərik, sağ olun, salamat qalın.